Bu gün səhər saatlarında Bakı metropoliteninin Şah İsmayıl xəttay stansiyasındakı eskalatorların birində nasazlıq yaranıb. Şahidlər reporta bildirib ki, hərəkətli olan eskalatorun qəfildən dayanması sərnişinlərin həyatı üçün təhlükə yaradıb. Xəbərdarlığa baxmayaraq eskalator yenidən işlək vəziyyətə gətirilib və təkrar dayandırılıb. Polisin xəbərdarlığı və eskalatorun yenidən işə düşməsi daha bir dəfə təkrarlanıb. Bu isə sərnişinlər arasında yenə də narahatlığa səbəb olub. Beləliklə, eskalatorun işlək vəziyyətə gətirilməsi bir neçə dəfə təkrarlansa da hərəkət etməyib. Nəticədə sərnişinlərin bir qismi metrodan bayra piyada çıxmalı olub. Qeyd edək ki, Şay İsmayıl Xətai stansiyasının eskalatorlarında oxşar hal iyunun 1-də və metronun açıq olduğu əvvəlki vaxtlarda da dəfələrlə müşahidə olunub.